Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günlərin bir sizinlə ikinci videomuzdur. Görüşürük sizlərlə. Bugünkü ikinci videomuzda ilk olaraq biz qərara gəldik ki, gələk Cəvahir nənəmizi sevindirək. Dünən Cəvahir nənə həm bizi, həm izləyicilərimizi çox köyrətdi. Hətta Cəvahir nənəyə ağlamağına izləyicilərimiz də ağlayıbdı. Onun üçün də biz bu günlərim mütləq Cəvahir nənəni sevindirməliyik. Cəvahir nənə sevindirməyə gəlmişik, ağlatmağa yox. Bəli, bəli, sağ ol. Allah köməyiniz olsun. Necəsən Cəvahir nənə? Çox sağ olun qadanam. Allah canınızı sağ eləsin. Allah orada gələndə canınızı sağ eləsin. Allah hamçin köməyində dursun. Allah onları əysi eləməsin. Bir qardaş kimi mənim arxamda duruqlarsa çox sağ olsunlar. Allah hamçin köməyində dursun. Qardaşlarını artıq eləsin. Nə bilim? Qardaşlar sual verir ki, Cəvahir nənənin nədir problemi, dərdi nədir, niyə ağlayır? Bizi də ağladır. Hər şeydir. Nədəndir? Sıxıntın nədəndir? Evdəyə valla xəstəyə biz malcayı götürə bilmirəm, pul yox. O da indi produktu var, hər şey var. Allah hamımızın canını sağ eləsin. Burası indi bu xəstəliyimə görə həkimə gedib gələmirəm. Gözüm onu kimi, ürəyim onu kimi. Hər bir şey. Nədir xəstəliyində var nə? Ürəkdə parox. Nə qədər xərci olur aylıq? Valla indi onu yalancı olar. İndi o həkimin yazmağına baxır. Bilmirəm. El olur ki, gedir, deyir, 10 gündən bir gəl, gel, ged, ayda bir dəfə gəl. Oğuzdan indi nə bilim, mən də o yalan deyənmərəm. Heç hər saatlə nə gedə bilmirəm, nə gələ bilmirəm. Uşaqlar, qızlardan ürək utanmam, Allah haqqı. Bunlar özü bürün, neçə dəfələrlə öldürəm, ölümlərdən qayıdıram, deyir. Yəni, hamısı Allah şahididir, hamısı. Allah. Canlı sağlasın, yaxşı olar inşallah. İnşallah. Allah təkanını da canlı sağlığı versin. Oradakiləri də Allah qorusun, başlarından döyüksün. Nə yaxşı deyilən kim elə, hamısı. Bu yan görəmiz var. Yaxşı ki, bu yan görə elə ağlayan da ağlamama, ağrıyan da ağrımama, həmişə arxamda durublar, həmişə. Allah köməkləri olsun, Allah dadlarına çatsın. Amin. Yenə bu işlərə qoşulmuşam. Allah razı olsun. Cəvahir nənə, deməli, dünənlə bugün sizə 4 nəfər şəxs tərəfindən maddi yardım göndərilir. Mən istərdim həm göndərən şəxslərin adlarını, həm də məbləğlərini sizin nəzərinizə çatdırım. Deməli, dünənlərin Bakı şəhərindən Məşədi qardaşımız sizin üçün 20 manat göndərib. Allah əvəzini deyirsin. Allah. Amin. Rusiyanın Sankt Peterburq şəhərindən Emin qardaşımız 2000 rubl göndərib sizə. Allah sağ eləsin. Rusiyadan, Moskvadan adının çəkilməsini istəməyən bir qardaşımız 2000 rubl göndərib. Yəni qardaşımız Masallıdandır. Allah sağ eləsin. Əslən Masallı rayonundan olan qardaşdır. Və sonuncu şəxs Rusiyadan, Moskvadan Kerimboy rayonunun Qaradağlı kəndindən bacısı oğlu İlhamın adından sizə 20 manat pul göndərir. Çox sağ olsun. Allah hamısının köməyində dursun. Allah hamısının canını sağ eləsin. Qazançları artıq olsun. Hamısının Allah köməyində dursun. Deməli, əziz izləyicilər, yəni bax, sonuncu şəxs, yəni Rusiyanın Moskva şəhərindən olan Kerimboy rayonunun Qaradağlı kəndindən olan qardaşımız, yəni İlham bacısı oğlu İlhamın adından göndərən 20 manat şəxs, deməli, bu günlərim Emin qardaş üçün də 1000 rubl göndərmişdi, Molla Allah kəndində olan Emin qardaş üçün. Allah hamısını köməyində dursun, hamısını. Kimin ki əlindən tutular, Allah da onların əlindən tutsun, qazançlar artıq olsun. Bir də kimi ki, imkansızlara, belə nətər deyim ki, açıb tutma, əl tutur, Allah da onların əlindən tutsun, Allah arxasında dursun, hamımızın qazanın. Deməli, Cəvahir nənə, bax, hal-hazırda məndə sizin 40 manat Azərbaycan manatı, 4000 rubl da Rus rublu. Yəni bu da cəm şəkildə edir. Deməli 4000 rublumuz edir 52 104 manat, üstəlik gələk 40 manat. 144 manat pulunuz var məndə. Necə məndə? Yəni pul bankdadır. Allahın köməkliyi ilə birinci gün bank açılsın. Bankdan götürüb saat 11-12-də gətirib sizə təqdim edəcəm. Çəkiliş vasitəsilə təqdim edəcəm inşallah. Özünü möhkəm tut, özünü sıxma, hər şey yaxşı olar, Allah böyükdür. Allahdan həmişə ümidimizi üzmək lazım deyil. Allah razı olsun. Amma mən də bilirəm, mən də ağlayıram, pis olam. Ona görə ki,
Allah haqqı bunları həmsə bilir. Təhliyin ucubatından da laf belə sorlar. Təhlikdən ən çox arxamda elə duranım yoxdur. Belə qazanam. Yoxsa mı? Yoxsa mı? Deməli, əziz izləyicilər, buradan biz gedirik mağazinə. Pərviz adlı bir qardaşımız Rusiyadan təxminən 3 gün bundan qabaq pul göndərmişdi. 500 rubl qardaş qeyd etmişdi ki, yəni İlhamə anasını göndərmişdi 500 rubl evin tikintisinə və qardaşımız qeyd etmişdi ki, həmən 500 rubldan 5 manatlıq Niyamədin balamıza banan alınsın. Biz də gedirik. Qardaşın arzusunu istəyini yerinə yetirək və gələk İlhamə ananın həyətində gedən işlə bağlı sizlərə məlumat verək inşallah. Allah sağ ol. Allah razı olsun. Allah rəhmət eləsin. Ölənlərinə rəhmət eləsin. Sağ sağ ol. Allah analarınızı saxlasın. Amin. Amin. Deməli, əziz izləyicilər, artıq biz bugün ikinci dəfədir İlhamə anamızın həyətindəyik. Hal-hazırda ustalarımız tərəfindən evimizin damının vurulması işi həyata keçirilir və İlhamə anamız, Niyamədin balamız da hal-hazırda özləri tikinti işinə nəzarət eləyir. Niyamədin bala, necəsən, nə var, nə yox? Bananla bağlı bir məlumat verir. Eşdim, bananın qutarıbdır bugün. Çox pis şey olurdu, eləmi? Olmalıdır. Deyir, ehtiyat igidin yaraşığıdır. Biz də bu günləri Rusiyada yaşayan Pərviz qardaşımız sizə göndərdiyi, evimizin tikintisinə göndərdiyi puldan qardaş xüsusi olaraq 5 manat göndərmişdi ki, Niyamədin balamızın banan alınsın. Biz də qardaşın arzusunu yerinə yetdi. Amma bu gün də biz yenə də tamahımıza güc gələ bilmədik. Yolda bananın ikisini yemişik. Sağ olsunlar, sağ olsunlar. Allah onların köməyində sağ olsunlar. Allah onların köməyində, Allah onlara kömək olsun. Sağ olsunlar, çox sağ olsunlar. Allah onların köməyində, Allah köməklərində dursun. Əlbəttə ki. Niyamədin, bananı birini Ruslan, birini mən yedim. Halallığın sizlərə. Halal xoşum olsun. Əlbəttə ki, əlbəttə ki. Deməli və İlhamə ana. Canın cənnətə. Bizim xeyirxah bibimiz, Gəncə şəhərində yaşayan bibimiz, Sevil bibimiz. Sizə və Azərbaycanın qəhrəman xeyirxah insanlara ürək sözü var. İnşallah bibimizin də ürək sözünü həm siz, həm cəmi izləyicilərimiz izləyəcək. Bibi, salam. Buyur, qadan alın. Necəsən, nə var, nə yox? Salam. Bibi. İlhamə ana və İlhamə ana, Niyamədin bala və cəmi dinləyicilərimiz, izləyicilərimiz sizin ürək sözünüzü eşidir. Buyurun, nə ürək sözün var, buyura bilərsiniz. İlhamə anaya çoxlu-çoxlu salamlar olsun. Allahın salamı üstün olsun. Sağ canla otursun o evdə, eşikdə, o gözəl evdə, o belə, o iki balasınla. İlhamə ana, öncə sənin o uşağına, o balaca uşağına. Allahım o gözəl belə, gözəl-gözəl belə möcüzələri qismət olsun. Amin. Allahın o qədər gözəl möcüzələri var, İlhamə ana. O qədər gözəl möcüzələri var. Allah sənin o balana birinci şəfa versin. İkinci də o oğluna belə kömək dursun. Allahın köməyi əsirgəməsin. İlhamə ana, sənə bir dənə sözüm var. Eşdirəm, qurban olum, eşdirəm. Mən sənə qurban olum demə, bilmirəm, sən böyüksən, mən böyüyüm o deyə bilmərəm, Allah hamımızdan böyüktür. Yox, demək istəyirəm ki, sən... Can. Oturursunuz, o gözəl evlərdə oturursunuz, Allah sağ can versin. Sağ ol, qadan qalım, sağ ol. Sizə versin, balalarınıza versin ki, o evdə otursun. Sağ ol, başına dönüm, sağ ol. Allah o eşəni də, o elindən, o gönlündən, o vətən... Sağ ol, qardaş. Üstündən əsliyə etməsin. Bir öncə Allah, ikinci Elşən. Elşən olmasaydı siz indi Allah bilir nərələrdəydiniz. Düz. Elşən böyük ürəkli insan. Ona mən bahisli qurban. Vicdanı var, namusu var, qeyrəti var. Elşən kimi oğul elə bil bərdiyə belə peyqəmbər göndərib yani. Peyqəmbər göndərib onu insanı. Elşən çox mərhəmətli insandı. Elşən adam kimi adamda İlhamə ana. Can. Hər o evdə oturanda İlhamə ana sənə qurban olun. Qurban qoyun olsun. Hər o evdə oturanda bir gün dua eləməklə deyil.
Bir gün Eşen'e dua edirsiniz. Bir gün Eşen'e gelen yardımlara dua edirsin. İlhamen'e bin otur, otur dur, yat dur. Geceni gündüze kat, gündüzü geceye kat. O evde her sağına, soluna, önüne, arkasına kesinlikle. Elini göğe kaldır. Benim Allah. Allah sen benim dualarımı işittin Allah. Amin sen bu evimi ayakta dinledin. Amin Allah. O evi ki, o evi ki oğlanlar sana yaradır. Hiç kim oğlanları mecbur etmir İlhan Ana, hiç kim. Onun kalbi, vicdanı yol vermir ki bizim el kadınları, el oğlanları senin kimi analar tustak kimi yaşamasın. Senin de hakkın var güzel evde oturmak. Senin de hakkın var giymek, yemek, geçinmek. Her bir kadının, her bir kişinin şeyi var. Hükmü var, kadın alım, ayın ama. Onun her o evde oturdukça gece de gündüz de her o evde geceni gündüze kat, gündüzü geceye kat, dua ile İlhan Ana, dua ile. Bilinmem duanı yere koyma. Dua güzel şeydi. Allah dersen ne deyir? Allah dersen bana yalvar. Sen bana dua ile. Ben sana her şeyi yaratacağım. İlhan Ana bak resmiye. Dediğim sözü, dediğim kelimeler, dediğim söz de resmiye de aitti. Resmiye de aitti. Yatmasınlar. O evin dört bir kırdağında dua eylesinler. Ay Allah, böyle olanlara canım kurban. Onlara ömrüm kurban. Canım kurban. Bunu demek istiyorum İlham Hanım. Sana can, kurban olur. Kurbanın koyun olsun. Ben her şeyi görmüşüm. Bir de sana kurban olur. Sen büyük oğluna söyle bir dakika yatmasın. Dene niye? O hayatı, o evi, mesela o kırlaç ağaçlardı, daranaç ağaçlardı. Geçen o mehlerini güzel saklandım. Benden onu bir şey. Baş üstte, ama hem bu gözüm üstte. Başın var olsun, gözün var olsun. Allah Eşen'i de o derdeden, o sizin üstünüzden eski amin, geçmesin. Amin, onun Allah amin, ömrüne amin. Ömür katsın. Amin, amin. Eşen, kadasını alırım canının Eşen. Çok sağ ol, Allah sen eski eylemesin. Amin. Çok sağ ol. Seni çoklu çoklu öpürem. İlhami Hanım da böyle İlham Hanım güzel insandı. Ben amin, gördüm amin. Onun merkezini kanatlarında insan bulundu. Sağ ol, sağ ol. Agada görme. Salam söylüyorsunuz. Herkese selamlar olsun. Öpürüm çoklu çoklu. Böyle sumkanın biri gelip ay yeşer. Bu ikinci de gelsin. İnşallah. İnşallah. İnşallah Bibi. Geleceğim kadasını alım. Kadacığım. Buradan herkese selamlar. Allah'ın selamı olsun. Allah'ın güzel güzel mucizeleri size kısmet olsun Eşen. Allah'ım. Öptüm kadamı. Çok sağ ol. Allah'ın güzel yarını kursun. O güzel olanları kursun. O mert. O böyle yürekli ciğerli olanları kursun. Amin. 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 Öptüğüm herkese selam. Arif özün eşek kurban olsun. Ancak can sağlığı bebi özüne yakışı bağ sehetinden koru Allah öl, seni korusun. Eşen istiler gelir ölürüm. O istiler o gün beni öldürmüştü inansan mı? Sen değilsen bir gün beni öldürmek. İnansan ben isti beni öldürmüştü. Allah komşularıma kömek olsun. Amin. Amin. Allah hamsından. Yakışık odasını alın. Öptüm herkesi. Çoklu çoklu selamlar. Benim o topuş Ruslan balamı da geçey o yanaklarını sıkırsan ay Eşen. Oldu bibisi. Oldu bibisi. Oldu. Allah razı olsun. Öptüm kadını alın. Allah kömeğin olsun. Bibi salam gün deri Gəncədən. Sağ olsun. Allah canını sağ eləsin. Allah canlarını sağ eləsin. Bütün qribətdə yaşayan qardaşlarımızın, Azərbaycanda yaşayan qardaşlarımızın, bacılarımızın Allah canlarını sağ eləsin, qazançlarını da bol eləsin. Amin inşallah. Əziz edilər, onu da bir daha qeyd edim ki, bizlə efirə qoşulan Gəncə şəhərindən Sevil bibimiz idi. Sevil bibimiz ürək sözlərini çatdırdı. Həmi Azərbaycanın xeyirxah qəhrəman oğullarına, həmi İlhami anamıza. Allah bibimizi və cəmi Azərbaycanımızı qorusun inşallah. İnşallah. Allah sağ da kömək. Çox sağ ol. Allah razı olsun. Canın sağ eləsin. Atan rəhmət. Kim Varim. Kim kömək durur. Uca yaradan Allah kömək dursun. Amin. Amin. Ruzilərini Allah həmişə başından töksün. Canlarını sağ eləsin. Neyim necə eləyim deməsinlər. Amin. Amin. Niyəmədin. Niyəmədinin bananı su yesin. Mən də çım ustalarla görüm nə iş görürlər. Deməli, əziz izləyicilər, hal-hazırda ustalarımız gördüyünüz kimi evimizin demək olar ki, bir hissəsini, bir bövrünün şiferini vurubdular hal-hazırda.
özünüzü de görürsünüz. Demek aziz izleyiciler, bizim bayağı birinci videomuzda şerh bölümünde okuyarken bazı izleyicilerimiz qeyd edir dəmirlə vurulsun, rəhli dəmirlə. Aziz kardeşler, aziz izleyiciler, usta ilə də məsləhətləşdik. Usta qeyd edir ki, keyfiyyətə qalası olsa, keyfiyyət baxımından bu yaxşıdır. Yəni şifir rahatdır. Ancaq dəmirlə eləyəsi olsa, təxminən 500-600 manat fərq edirdi. Biz də qərara gəldik ki, həmən 500-600 manatda evimizin yəni görüləs işi çoxdur. Həmən vəsaitdə başqa işə sərf eləyə. Yəni kəndimizin evlərinin demək olar ki 90% şifirləndir. Yəni bax hal-hazırda qonşunun evi 15 ilin evidir, şifirləndir. Ancaq yəni biz qənaət edirik ki, bu evi işimizi qısa bir müddətdə qutaraq Allahın köməkliyi ilə. Və əziz qardaşlar, əziz izləyicilər, bayaq biz deməli səhər-səhər gördünüz ki, bizim ustalarımız gəldilər evimizin deməli qapılarını ölçdülər. 5 qapı, 4 qapı biz zakaz eləmişdik 800 manata. Bizə deməli Bakı şəhərinə həm də izləyicilər tərəfindən şərh bölməsində yazıldı. Qeyd olundu ki, yəni hazır qapılar var, Avropa qapıları 80-100-120 manat arası. Yəni çox keyfiyyətli qapılardır, həm də ucuz başa gəlir. Biz də qardaşlarla razılaşdıq və ustamıza zəng vurduq, qeyd etdik ki, yəni biz sizə verdiyimiz zakazı geri götürəsi oldu. Yəni ustaya məsələni izah etdik ki, yəni bu niyyətlə götürürük. İnşallah, əziz qardaşlar, əziz izləyicilər, biz hazır qapılar alacaq. Yəni, indi qiymətini özünüz də görəcəksiniz, neçəyə aldığımızı. Bir sözlə, hazır qapılar alacaq. Yəni, qapı zakaz edəsi olmadı. Biz bu günlər ustalara verəsi olacağımız 400 manatı verməyəcəyik və həmən 400 manatı yenidən bərpa edəcəyik əlimizdə olan cəm vəsaitin üstünə. Deməli, bir saniyə, əziz qardaşlar. Nuş olsun, uşaqlar nuş olsun. Allah razı olsun. Deməli, əziz izləyicilər, bayaqlarım, birinci videomuzda mən İlhamə ana üçün əlimizdə qalan pulu əvvəl 1571 manat dedim, sonra isə səhv edərək 1071 dedim. Hal-hazırda İlhamə anamızın evinin tikintisi üçün əlimizdə 1571 manat var və bugün ustalara nəzərdə tutduğumuz 400 manatı da gəlirik həmən 1571 manatın üstünə. Bu da etdi 1971 manat. Hal-hazırda İlhamə anamızın evinin tikintisi üçün əlimizdə 1971 manatımız var. Allah Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah qəhrəman oğullarını qorusun inşallah. Əziz qardaşlar, biz ikinci videomuzun da sonuna çatdıq. Sabah yenidən Azərbaycanın qəhrəman xeyirxah insanlarının göndərdiyi yardımları siz dəyərli insanların, dəyərli izləyicilərin inşallah nəzərinə çatdıracaq. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah insanlarını qorusun. Amin. Deməli, əziz izləyicilər, biz birinci videomuzda söz vermişdik ki, sizlərə bugünlərin rəsmi xalanın şifanerini uşaqların köməkliyi ilə bərpa edəcəyik. Artıq bu işi də biz həyata keçirdik kənd sakinlərinin, dostlarımızın köməyi ilə. Allah bir daha xeyir versin, Allah razı olsun, gecəniz də xeyirə qalsın. Allah sağlığınızı sağ eləsin, Allah uzağınızı başınızdan töksün. İlyas, buyur, dən sözlə adam oxuşsun. Sənlə, buyur, dən sözlə adam oxuşursan. Dəyək nə dedin? Allah uzalarım bol eləsin. Allah uzalarım bol eləsin, Allah uzalarım başına gözün. Allah olan elini minmə sanmasın. Ha, oldu, çox sağ ol. Gəncə şəhərindən Sevil bibi salam deyirdi, ürək sözünü çatdırdı, efirimizdədir. Məndən dola çoxlu-çoxlu salam söyləyirəm. Əlindən öpürəm, Allah canın sağ eləsin. Allah uzasın başından töksün mənim bu gözəl anamın. Amin. Bibimiz qeyd etdi ki, rəsmiyə anaya denən duaların əsir gəlməsin. Xeyirxah insanlardan, mərd oğullardan. Hamısının Allah uzasın başından töksün. Allah onların həmişə arxasında dayaq olsun. Amin inşallah. İnşallah Allah onları neynim neynimə salmasın. Qollarına güc versin, canlarına sağlıq versin. Amin.
Uzaların da bol eləsin. Stolu biraz kənara qoyun, yağışda yağanda vurmaq. Təxminən ortalama qoyun, hör yetmək olmasın. Hə, siyo. Siyo. Gəlin stolları. Gedə bilərəm biz. Gedə bilərsən, Allah canını sağ eləsin. Allah razı olsun. Hazır biznes, taksi şirkəti satılır. Ulduz 7555. Şəhərimizin ən komfortlu taksisi olan Ulduz 7555 hal-hazırda Bakı və Sumqayıtda yüksək fəaliyyət göstərir. Yüksək sürücü bazası, güclü proqram təminatı ilə təmin olunmuşdur. Skat proqramı ilə işləyir. Ulduz 7555 Bakı kəndləri və qəsəbələrində yüksək reklamları ilə öz sözünü demişdir. Şirkətlə maraqlanan şəxslər bu nömrə ilə əlaqə saxlaya bilər. 070 215 4015.